Əməkdar jurnalist Xoşqədəm Hidayət qızı açıqlaması ilə diqqət çəkib. Bu barədə o, səni axtarıram verilişində danışıb. Hidayət qızı insanlara TikTokla bağlı xəbərdarlıq edib. Uşaqlarınızı, ailənizi, evinizi TikTokdan qoruyun. Mən dəhşətə gəlirəm. Dəhşətdir, biabırçılıqdır. Niyə bizdə orta hədd yoxdur? Bizdə sevginin də, nifrətin də ifratıdır. Bütün sahələrdə belədir. TikToka daxil olursan nələr var, nə biabırçılıqlar var? Xalq artisti Məlikə Əsədova Novruz abhavalı fotolarını Instagram izləyiciləri ilə bölüşüb. Aktrisa izləyicilərinə bayram təbriki də yazıb. Bütün fəsillər gözəldir, amma bahar fəsli isə öz bayramları ilə özəldir. Çiçəklər qədər təravətli, yeni yaşıllaşmış torpağın qoxusu qədər təmiz ruhlu olun. Torpaqdan güc almağı, göylərdən arzuladıqlarınızın sağlam canla çin olmasını diləyirəm. Novruz bayramınız mübarək deyə Məlikə Əsədova paylaşımında yazıb.